Bakı şəhərinin müxtəlif mərkəzi bölgələrində İran-Azərbaycan münasibətləri haqqında sorğu keçirdik. Sorğuda daha çox gənclər iştirak elədi. Bizim üçün də gənclərin fikri daha önəmlidir. Onlar İranın Azərbaycana qarşı olan qərəzli fikirlərini, qərəzli münasibətini bir mənalı şəkildə pislədilər. Gərək səfirliyimizə edilən terror hücumu, gərək Azərbaycanda edilən dini propaganda, gərək İranda yaşayan 35 milyonluq soydaşlarımıza qarşı olan etnik propaganda və gərəksə bizim vətəndaşlarımızın İranda həbsini bir mənalı şəkildə pislədilər. İranı sevmədiyini dilə gətirdilər. İranla biz qonşu dövlətlər olsaq da, son zamanlar xüsusilə İranın imperialist maraqları özünü göstərməkdədir. Özəlliklə 2-ci Qarabağ müharibəsindən sonra İran siyasilərinin aqressivləşməsi, oradakı parlament üzvlərinin sərt çıxışları, eyni zamanda oradakı Azərbaycan türklərinə qarşı olan repressiv hərəkətlər artıb. Əslində belə baxanda o əvvəllər də situasiya olsa da, son zamanlar bu Qarabağ müharibəsində bitişi ilə birlikdə İranın geosiyasi addımları Azərbaycanın bütünlüyünə əleyhinədir. Düzün deyəm, bir müəllimim var idi, İranlı idi və danışmışdı öz ölkədən haqqı. Və elə belə bərbad şeylər danışmışdı ki, şokka qalmışdıq da. Ona görə Azərbaycanla münasibətləri bilmirəm, amma sadəcə İranla belə yaxşı şeylər eşitməmişdim. Hər zaman bizi arxadan vurdular. Ona görə də biz o milləti heç vaxt dəstəkləmirik. İran-Azərbaycan ilişkiləri son dönəmlərdə kötüyə gitti. Azərbaycan bizim qardaş ölkəmiz. Onlarla yapılan davranışları kınıyorum. Son dönəmlərdə sosial medyada da qarşımıza çıkıyor. Orada yapılan öğrencilərə qarşı, vatandaşlara qarşı yapılan tutuklamalar, Büyükelçiliğe yapılan saldırıları kınıyoruz. Hoşuma gelmeyen bir hadisedir. Böyle olmayaydı kaş, dost olaydı kaş. Türkiye kimi məsəl üçün bir müsəlman devlet olarak belə bir addımlar eləməyi bəyənmirəm, xoşuma gəlmir. Dost olsaydıq daha yaxşı olardı. Mənim son vaxtlarda olanlardan sonra yəni münasibətim heç də yaxşı deyil. Çünki bizim düşmən olduğumuz ölkə ilə silah alışverişi aparıb. Buna görə də heç də yaxşı deyil fikirlərim. Tarixən İran bizim sərhəd qonşumuz belə deyək olsa da, son illərdə bizə verdiyi dəstəyi biz daha çox hiss eləyə bilmirik. Yəni istəyərdik ki, bütün qonşularımızla normal münasibətlərimiz olsun, amma bu dəstəyi biz tam şəkildə bir qonşu kimi İrandan bu dəstəyi biz görə bilmirik. Son bir ildə Azərbaycan səfirliyinə hücum oldu və Azərbaycan vətəndaşları İrana gedəndə bəzi vətəndaşlarımız tutuqlanır, yəni dustaq olur və ya bu münasibət mənə görə çox mənfi dərəcədədir. Bizim səfirliyimizə olunan hücum, orada bizim vətəndaşımızın şəhid olması, yəni öldürülməsi bizim yəni biz bunu sonuna qədər qınayırıq bir cavan nəsil olaraq. Bu nəinki mənim öz şəxsi fikrimdir. Mənim ətrafımda da bunu qınayanlar var. Bu son vaxtlar baş verən hadisələr bizim səfirliyimizə orada edilən hücumla bağlı bunu da gördük və mənfi münasibət hiss eləyirik özümüzə qarşı, yad bir münasibət hiss eləyirik. Həm orada səfirliyə hücum, həm səfirliyə hücumun obyektiv olaraq qiymətləndirilməməsi, digər məqamlar, xüsusilə oradakı məsələn Azərbaycanlı tələbənin həbsi, bunların hamısı İranın əslində ümumi olaraq imperialist maraqlarının doğurduğu nəticədir. Bizim insanlara qəfildən hücum elədilər. Biz özümüz onu televizyonda seyr elədik, gördük, pislədik. Heç vaxt terroru dəstəkləmirik. İran dövləti hər zaman bütün ölkələrə demək olar ki, terror yayır. Ona görə biz o dövləti heç vaxt dəstəkləmirik. O bizim səfirliyimizə də olunan hücumu dəstəkləmirik. Pis deyirik hər zaman. İran Azərbaycanı tənqid edir bəzi şeylərdə, siyasət məsələlərində. Amma Azərbaycan bir dənədir. Bundan bağlı heç kim ikinci bir kəlmə deyə bilməz. Biz cavan nəsil olaraq bizim Azərbaycanımız hər zaman bütün dünyada sözünü demişdir, deyəcək də.